bizim tədbirimizdə rayon təhsil şöbəsinin məsləhətçisi, inspektor Zakirlərin iştirak edir, xərəs məktəbinin məktəblərin iştirak edirlər və Zakirlər istəyirsinizdir. Nəsə qalışın, sonra sizlərə göstərdim. Qonaqlarla sağlayıram, bu şəhəmizdir, Zakirlərin. Çox hörmətli müəllimlər, çox hörmətli şahidlər. Məlumat üçün bildirirəm ki, Respublika Təhsil Nazirliyinin milli mənəvi dəyərlərimizin qorunması təbliği ilə bağlı xüsusi əmr verilmişdir. Əmrə müvafiq olaraq Respublikanın bütün ümumi təhsil məktəblərinin 8-11 sinif şagirdləri arasında milli mənəvi dəyərlərimizin qorunması təbliği ilə bağlı silsilə tədbirləri həyata keçirilir. Sizin hər birinizə məlumdur ki, ulu öndərimiz Heydər Əliyev Azərbaycanın bütün dövrlərdə, bütün zamanlarda müstəqilliyinin bərpası Azərbaycanın tali bütün məsələlərinin həllində, onun milli mənəvi dəyərlərinin qorunması təbliği sayəsində misilsiz xidmətlər göstərmişdir. Bugün Respublikamızda bu işi çox səmərəli həyata keçirən Heydər Əliyev Fondunun prezidenti Neyvan xanım sizin hər birinizdə bəllidir ki, çox dəyərli, çox səmərəli fəaliyyət göstərir. Azərbaycanın milli mənəvi dəyərlərinin təbliği qorunması sayəsində onun xidmətləri misilsizdir. Qısaca olaraq mən qeyd eləmək istəyirəm ki, bugün Azərbaycan muamının aşıq sənətini, tar ifasılıq sənətini, Azərbaycan xalçalarının dünyanın qeyri-maddi iş siyahısına daxil olmasında, yəni UNESCO-nun qeyri-maddi iş siyahısına daxil olmasında bunun xidmətləri qalınmazdır. Yəqin hər biriniz baxırsınız, Azərbaycan muğamlarının təbliği ilə bağlı Respublikamızda nə qədər böyük iş görülür. Söhbət təkcə milli mənəvi dəyərlərimizdən gedir. Eyni zamanda bizim vətənpərvərlik tərbiyəmizdən, bu bilavəsində vətənpərvərlik tərbiyəsinin xüsusi bir hissəsi hərbi vətənpərvərlik tərbiyəsidir. Bugün bizim ölkəmizdə çox ciddi bu sahədə iş aparılır. Siz bilirsiniz ki, biz müharibə dövründə, müharibə şəraitində yaşayırıq. Azərbaycan torpaqlarının 20%-dən çoxu erməni əsarətində işğalındadır. Bu bizə, bizdən tələb edir ki, biz öz işimizlə, öz əməlimizlə biz vətənpərvər oluruq, vətənimizi sevək. Vətəni sevmək, onun hər başını, hər qayasını sevmək deməkdir. Ulu öndərimiz çox gözəl deyirdi. Mən həmişə fəxr etmişəm. Bu gündə fəxr etmirəm ki, mən Azərbaycanlıyam. Yəqin siz dünyanın gələcəkdə arasında olsanız, sizdən soruşsalar ki, siz haradansınız, onda fəxarət istəyir deyəsiniz ki, biz Azərbaycanlıyam. Siz dünyanın, yəqin ki, hər biriniz gənclərsiniz, televiziyada, mətbuatda görürsünüz, dünyada nə qədər böyük, ciddi problemlər var. Dünya sağlamır. Amma görürsünüz, bugün çox şükür ki, bizim ölkəmizdə sabitlikdir. Ukraynaya diqqət edin. Ölkədə dağılır. Milli mənəvi dəyərlər məhv olur. Bizim özümüzdə uzun bir müddət 20% ərazimiz işğal olunurdu. Bir şey versin, ermənilər bizim bütün sərvətlərimizi alt-üst edilmişdir. Şuşa kimi bizim mədəniyyət beşiyimizi məhv edirlər. Bizim işğal zonasında qalan abidələrimiz, milli mənəvi dəyərlərimiz, dədə-babalarımızın qəbirləri hamısı məhv olunur.
Azərbaycanın flora faunası məhv olmuşdur, işğal olunmuş ərazilərdə. Bu bizdən tələb edir ki, biz daha ciddi səyləri uyaq. Elmin zirvələrində doğru ilərləyək. Azərbaycan elmini, Azərbaycan mədəniyyətini dünyada təmsil edə bilər. Mən bu yolda sizin hər birinizə uğurlar arzu edirəm. Arzu edirəm ki, hər biriniz dərs əhvası çoğasınız. Vətənpərvər olmaq o demək deyil ki, mən sözdə vətənpərvərəm. Söz deməklə vətənpərvər olmaq olmur. Gərək öz sözünlə, öz işinlə. Sizin vətənpərvər olmağınız sizin yaxşı oxumağınızdır. Yaxşı tərbiyə almağınızdır. Bax, vətənpərvər olmaq mən hesab edirəm ki, elə məktəbdən başlayır. Ailədən başlayır. Siz hər biriniz özünüzdən kiçiklərə deyək ki, milli mənəvi dəyərlərinizin qorunması ilə bağlı təlimat eləməlisiniz. İndi biz foyədə, məktəbin foyəsində görürsünüz, biz qədimdə qalan. Deyək ki, orada müxtəlif xalçalardır, qədim mis alətlərdir, bizim dədə babalarımızdan qalan onlar milli mənəvi dəyərlərimizdir. Bizim çoxlu bayramlarımız var, milli mənəvi dəyərlərimizdir. Bunları biz saxlamaq, qorumaq, eyni zamanda görürsünüz, biz Avropaya inteqrasiya olmuruq. Həmin Avropada olan müsbət nə varsa, biz həmin müsbət dəyərləri qəbul eləməliyik. Amma özümüzün millilərimiz varsa, o nə eləməliyik? Qorumalıyıq. Bax, bu yolda hər birimizdən üzərində böyük vəzifələr düşür. Çox böyük vəzifələr düşür. Biz birinci məktəbimizi qorumalıyıq. Mən belə hesab edirəm ki, görürsən ki, belə uşaqlar var ki, məktəbə gəlib, məktəbin deyək ki, şüşəsini sındırmaq, divarını yazmaq, hələ deyil. Bax, dövlət bura vəsait qoyub, sizin üçün şərait yaradır. Amma bunu qorumaq lazımdır. Elə tərbiyə, vətənpərvərlik buradan başlayır. Bu yolda sizin hər birinizdən mən uğurlar arzu edirəm. Burada yəqin ki, yoldaşların çıxışları olacaqdır, hər birinizin çıxışları olacaqdır. Bu dəyərli masadır. Mən xahiş edirəm ki, hər biriniz demək sərbəst, öz fikirlərimizi milli mənəvi dəyərlərimizin olması söhbət. Çıxış edən vaxtı burada qarşılıqlıdır, kimisə yerdə nə isə ola bilər, söhbələr, deyə bilər. Yəni, bu qarşılıqlı, bəli, dialog şəkilində. Biz milli mənəvi dəyərlərimizin qorunması ilə bağlı hər bir fikirləri burada söyləsək. Sizə mən, bax bu sahədə, bu işdə uğurlar arzu edirəm. Sağ olun. Biz bilirik ki, təbii ki, milli mənəvi dəyərlərimizin təbliği və inkişafı bu yolda Heydər Əliyevin adı ilə bağlıdır. O, həm müdrik bir dövlət başçısı kimi, həm alıqlı bir vətənpərvər kimi milli mənəvi dəyərlərimizin qorunmasında gördüyü işlər onun əməli fəaliyyətində də öz əksini tapmışdır. Və Heydər Əliyev deyirdi ki, hər bir Azərbaycanlı dünyanın harasında yaşamasından asılı olmayaraq, hər bir Azərbaycanlı öz dilini, dinini və milli mədəniyyətini qoruyub saxlamalıdır, bunu da fəxr etməlidir. Və hər bir Azərbaycanlı da fəxr etməlidir ki, onun qədim tarixə, milli mədəniyyətə, mənəvi işsə malik olan Azərbaycan kimi bir vətəni var. Və biz hər hansı bir millət, Azərbaycanlı milləti, yəni dili, mənəvi dəyərlərini bilməyən, xalq heç vaxt həqiqi xalq və həqiqi millət ola bilməz. Amma biz bu gün fəxrlə deyə bilərik ki, biz həqiqətən də həqiqi bir xalq və həqiqi bir millətik. Çünki bizim milli mənəvi dəyərlərimizi qoruyan, göz bəbəyi kimi qoruyan İlham Əliyev kimi prezidentimiz və milli mənəvi dəyərlərimizin qayğısına qalan, onları yaşatmağa çalışan Azərbaycanın birinci xanımı Mehman xanım Əliyevə kimi Azərbaycanın birinci xanımı var. Mən əvvəlcə bu tədbirə söhbətimizə başlamamışdan əvvəl bir slayt hazırlamışıq və mən istəyirəm ki, siz o slaytla baxasınız. Slaytdan sonra isə mənim məruzə üçün sözü məktəbimizin ədəbiyyat müəlliməsi İmran xanım İmran müəlliməyə verəcəm. Anam, səndən xalqın bədli hikməti, Ərəb oğlu məcnunun dərdi səndə bir açılır. Ürəklər açan kütürinin səhəti, ey dilim, qüdrətinlə dünyalara yol açılır. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi maraqlanır. Səndə neçə minildir
Allah the Almighty, Allahu Allah, protect me and guide me, Allahu Allah. أطير لطيف ما أسير, Allahu Allah. Ya Allah, don't deprive me, Allahu Allah. From the golden of your beauty, Allahu Allah. Oh, I don't accept this plea, Allahu Allah. Thank you.
cəmiyyəti onun qurur mənbəyidir. Mən həm şəfaf etmişəm. Bu gün də fəhv etmişəm. Mən Azərbaycanlıyam. Mən Azərbaycanlıyam. Şagird, hər hansı bir uşaq elə ana bətnindəyikən ana dilində artıq tanış olur. Uşaq dünyaya gəlir, anasının layrası ilə ana dilində işilir. Onun həzən layrasında ana dilinin şirinliyini, nəfisliyini duyur və bilir. Və sonra bu dil ona o qədər şirinləşir ki, ömür boyu bu dili yaddan çarpmır. Və harada olursa olsun, əsasən də qurbət ölkələrdə, bu dildə danışan bir şəxs eşitlikdə sanki öz ən yaxınını, canı bir, qanı bir qardaşını, bacısını görmüş kimi sevinir və ona yaxınlaşır, onunla danışmaq, dərdini bölüşmək istəyir. Əslində bizim də bura toplaşmamız bu dərdimizi bölüşməkdir. Çünki milli mənəvi dəyərimiz olan dilimiz, dinimiz, milli adət-ənənələrimiz, bunlar demək olar ki, artıq böyük bir problem altındadırlar. Bəzi azərbaycanlılarımızın bu milli mənəvi dəyərlərimizin itilməsinə gətirib çıxardır. Yəni, onlar avropalaşaraq öz dillərini unutmağa çalışırlar. Amma biz unutmamalıyıq ki, biz Azərbaycanlıyıq. Harada olursa olar, öz Azərbaycançılığımızı heç bir zaman unutmamalıyıq. Biz müasirləşə də bilərik, Avropa standartlarına uyğun da həyat tərzi keçirə bilərik. Bu gün də keçiririk və təhsil alırıq. Amma heç vaxt Azərbaycanlı olduğumuzu unutmamalıyıq. Dilimiz bizim bütün dünyalarda əsas göstəricimizdir. Bir təsadüfi deyil ki, istər qədim ədəbiyyatımıza nəzər yetirsək, kitab ədəbiyyat dastanına, istər nəzər yetirək 13-cü əsr Azərbaycan ədəbiyyatında Şeyx Səfi İzzədin Həsənoğlunun şeirlərinə və bununla belə Füzulinin bədii nəslimizin əsasını qoyulmasına, şəxs mərxətəli dövründə ana dilinin dövlət dili elan edilməsi kimi məsələlər məhz Azərbaycan dilinin bizim dövlətimiz üçün nə qədər vacib və labid olduğunu sübut edir. Bəli, biz İslam dilini qəbul etdik. Və əsrlər boyda qəbul etməkdəyik. Və biz hər birimiz bu din altında birləşməli və bu din altında da, bu dil altında da yaşamalı, bacarmalıyıq. Və mən istəyirəm ki, debatımız açıq elan olsun və şagirdlərlə bərabər bu barədə məsələləri həll etmiş olaq. Öncə sözü sizin şagirdlərinin birinə.
ana dillə bağlı şeir var, istəyər müzakirəm, onu eşitəm. Kim olursa, özü təqdim edəsin, falan məhdəmə edəcəksin, sizin şagirdə, adım falan edəcəksin. Həsən Ola Ləman, Mərdanın Ətəbi 9-cu şagirdə. Mən də sükrimi Xəlil Rıza Ulutürkən, mənim dilim adlı şeirlə tanımlamaq istəyirəm. Layvay dedim, yatasan, qızıl gülə batasan, hardan gəlir bu səs səda, bəlkə illər arxasında laylay çalır gəlin ana. Dörd qulac it bir yürüyüb bənd eləmiş kəhkəşana, laylay çalır gəlin ana. Yerləndikcə kiçik yürüb gedib dəyir bu ulduzdan o ulduza. Layla axır, cocuq baxır, bəs nə üçün mürgüləmir? Bayaq ana südü əmir, indi ana ruhu əmir. İllər ötdü, yaşa doldum. Anladım ki, ana dilim ürəyimdən çıxmaz mənim, doğransam da dilim dilim. Anladım ki, qəlbimdəki sözlər deyil, babaların nəfəsidir. Dizlərimə taqət, qüvvət, gözlərimə işıq verən igidlərin nərəsidir. Bu dildədir yüz abidə, min abidə. Xilafəti parçalayan babə kimin qəzəbi də. Məhv olarsa bir gün bu dil, göy-göl onda göy-göl deyil, qoşqar onda qoşqar deyil. Öz dilini sən qala bil, qəlbə, şərqə işıq saçan, Füzulini sən qala bil. Sağdır dilim, demək sağdır milyard yaşlı məmləkətim. Yüz hədəfə tuş etmişəm, sabirin hər sətrini mən. Salxım salxım nuş etmişəm, şəhdini mən, ətrini mən. Zamandan zamana, əsirdən əsirə, vuruşla yol gələn davalı dilim. Babəç qılıncının davamı dilim. Kim qoruya bilmirsə öz yurdunu, yuvasını, udmasın yurt havasını. Kim qorumur öz dilini, İçsin mənim gözümdən, qoy ilim ilim. Palat körpüm qılıncımdır, günəşimdir mənim dilim, günəşimdir mənim dilim. Millətin özünə məxsus bir ana dili vardır ki, o da həmin millətin məruzəsidir. Həmin millətin xüsusi malıdır. Ana dilimiz, biz ana dilimizi qoruyub saxlamalıyıq. Hər bir millət öz doğma ana dilini qoruyub saxlayır və ona çox böyük hörmətlə yanaşır. Ana dilimizi hər bir kəs öz vətənini və anasını sevdiyi kimi öz ana dilini də sevməlidir. Biz ana südü insan bədəninin mayəsi olduğu kimi ana dili də insan ruhunun qidasıdır. Biz ana dilimizi həmişə qorumalı və sevməliyik. Allah Taala bu gözəl hissi bizə bəxş edibdir. Biz ana dilimizi həmişə göz bəbəyimiz kimi qorumalıyıq. Rus pedaqoqu Uşinskinin belə bir sözü vardır. Hər bir millətin dövlətini, hətta vətən, hər bir millətin torpağını, mülkünü, hətta vətənini belə əlindən alsaz, ona heç bir təsir etməyəcəkdir. Lakin onun ana dilini əlindən alsaq, o fövk edəcəkdir. Ondan nişan belə qalmayacaqdır. Yoldaşımızın sözünə qüvvət olaraq mən bir Bəxtəvi Vahidzadənin latın dil şeirindən bir parça demək istəyərdim. Döyüşlərdə zəfər çalıb, ölən ərə bənzər bu dil. Vətəni yox, milləti yox, yaşar özü. Loğmanların, həkimlərin dilidir bu. Kim deyir ki, ölüdür bu? Ölülərin dili deyil, dirilərin dilidir bu. Atlantika sahilində coşa-coşa, daşa-daşa, mən azadam, mən xoşbəxtəm, deyir Nadir. Söylə Nadir. İndi nəyə inanaq biz? Bu
qulağıma, ya gözəmə, əmələmə, ya sözəmə. Mən azadam, müstəqiləm sözlərini öz dilində deməyə də ixtiyarım yoxsa əgər, söylə, sən necə azadsan ki? Şeydən biz istəmirəsə həzalandığım üçün yaxşı deyəm, mədən əlavə fikirlərim də var. Buyur. Ki, mənimə də buyurduğu kimi qeyd etdi ki, yəni biz hər biz, hər bir vətəndaş öz ana dilinin məhz ana mətnində olarkən deyir. Məhz ana mətnində olarkən onun ana dilində nə olduğu bilir artıq. Biz dünyaya gələrkən isə doğduğumuz gündə bizim qulağımızda öz ana dilimiz adımız çıldanır. Bundan əlavə onu bildirirəm ki, analarımızın bizim Azərbaycanımızda gözəl laylalarımız var. Məhz bunlar da hamısı bizim öz ana dilimizdədir. Hər bir ölkənin, hər bir dövlətin özünün ayrıca bir ana dili var. Mənim Azərbaycanlı və mənim ana dilim də Azərbaycan dilidir. Keçmiş Azərbaycan dili Türk dilləri ailəsinin Oğuz qrupuna daxildir. Buna bu Oğuz qrupunun içərisində olan Türk dilləri içərisində olan bir ən dilə yaxınlı, ən şirin dil məhz Azərbaycan dilidir. Buna bir şeylə sübut eləmək istəyirəm ki, keçmiş zamanlardan, bir neçə əsrdən əvvəl baş vermiş bir hadisəni xatırlatmaq istəyirəm, yəni icazənizlə. Keçən əsrlərin birində bir Ərəbistanda bir ustad olur və Azərbaycanlı onun yanına hansı bir peşəni öyrənmək üçün gedir. Həmin zaman Ərəbistana, bir neçə müddət keçəndən sonra Ərəbistana həmin o Azərbaycanlı həmvətənləri buyururlar. Şagird ustadından, həmvətənlərindən Azərbaycan öz dillərində söhbət eləməyi xaricdə icazə alır və onlar başlayırlar həmvətənlərimiz öz Azərbaycan dilində danışmağa. Onlar çıxıb getdikdən sonra isə Azərbaycanlılar Azərbaycanlı şagirdinə hansı dildə danışmağı soruşur. Şagird isə biz Azərbaycan dilində danışırdıq ustadım deyə ustadına bildirir. Ustad biraz susur. Bir müddətdən sonra isə o dayanır və Azərbaycanlıların danışdığı, öz aralarında danışdıqları bütün sözləri bir-bir deməyə başlayır. Bu da onun nəticəsidir ki, yəni bundan da görə bilərik ki, adi bir Ərəbistanlı bir şəxs Azərbaycan dilində heç bir şey bilməyən bir eşitliklərin nəticəsində də Azərbaycan dilində danışmağa başlayır. Bu da onu göstərir ki, Azərbaycan dilə çox dilə yatırma bəşirindir. Bu hadisə bir neçə əsr bundan əvvəl baş verir ki, həmin vaxtda Azərbaycan dilə normal bəzi problemlər var idi Azərbaycan dilində ki, indiki qədər sərbəst deyildir. Hələ həmin zamanda bu hadisə baş verir və onu da sübut edir ki, bəs Azərbaycan dilin ən dilə yatırma şirindir. Bundan da yoldaşlarımıza ötürəm sözüm. Çox sağ olun. Bir dəqiqə mən bir haşiyə çıxıram. Yəqin ki, çox gözəl, mənim xoşuma gəldi sizin çıxışlarınız. Biz özümüz Sovet dönəmində təhsil almışıq. Yəni, Sovet İttifaqı deyilə böyük bir məkan varmış ki, biz o dövrdə yalnız bu 15 Respublika Sovet İttifaqını təşkil edirdi. O dövrdə bizim ulu öndərimiz Heydər Əliyev, demək, 69-cu ildə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilən vaxtı, yəni o dövrdə Mərkəzi Komitə katibləri dövlət idarələrində hər yerdə bütün yazı kodu hamısı Rus dilində gedir. Həmin dövrdə yeganə Mərkəzi Komitə katibləri içərisində Heydər Əliyev oldu ki, çox böyük cəsarətlə çıxışını Azərbaycan dilində çıxış elədi. Yəni, bax, bu böyük cəsarət tələb edirdi o dövrdə, Sovet İttifaqı kimində hər bir dövlətdə Mərkəzi Komitə birinci katibi öz ana dilində danışır. Rus dilində hamısı çıxış edir. Amma cəsarət edən ilk dəfə qeydərdir. Bu bizim ana dilimizin qorunmasında, digər milli mənəvi dəyərlərimizin qorunmasında, hələ o dövrdə, o ağır bir dövrdə, demək, dilimizin qorunması üçün nə qədər böyük dövrlər vermiş. Və buyurun. Buyurun ki, Mərdanlı məşələrindən 11-ci sənif şəhəri Məhməd olsam, Ulu Öndər Heydər Əliyev də baxın, mövzuya toxunduruz. Ulu Öndər Heydər Əliyev uzaq görən siyasətin nəticəsində 1928-ci ildə Azərbaycan dilinin SSR tərkibində olarkən Azərbaycan dilə elan
elan etmiş, Azərbaycan dili adı tanınmış, tanınmış və 1993-92 illərdə Azərbaycan dili Türk dili adı ilə tanınmış və nəhayət 95-ci illərdə Azərbaycan dili dövlət dili elan edilmişdir. Bu isə Azərbaycan Konstitusiyasının 21-ci maddəsinə əsasən Azərbaycan dili dövlət dili elan edilmişdir və hər bir Azərbaycan vətəndaşının Azərbaycan dilini bilməli və qorumalıdır. Azərbaycan dilim. Hətta bəyək gözaşlarla toxundur ki, anamız kiçik yaşında olarkən, hətta göz açmamışdan əvvəldir, məhz biz duyduğumuz dilimiz məhz Azərbaycan dili olmuşdur. Tarixin keçmişində bir çox dəyişikliyə məruz qalsın və məhz bu gün ulu babalarımız onun əzəmətini, qüdrətini saxlayıb bugünümüzə kimi ötürmüşdür. Şübhəsiz ki, bu gün milli mənəvi dəyərlərimizi qorumaq, dilimizi qorumaq üçün məhz məktəbimizdə, orta məktəbdə dil ədəbiyyat müəllimlərimiz bu da üstünlüklə həmişə buna toxunur və biz də bunu belə deyək də nəzər almışdılar və bir şey düşünmək lazımdır ki, məhz bu dilimiz, ulu babalarımız bunu qoyub saxlayırsa, bizə ötürürsə, biz də bunu qoyub saxlamalı, onlar qədər qoyub saxlamalı, digər nəsillərə təhvil verməliyik. Və bu da bilirəm ki, hər bir vətəndaş kimi hər birimizin borcu hesabı olunur. Həmin özümüzə belə bir sual verir ki, görsən, məhz bizim dilimiz nə üçün digər dillərdən daha çox sizdir. O zaman belə bir düşüncəyə gəlir ki, məhz bizim dilimiz mənalığına, duyğunluğuna, baş ailəsi kimi saflığına görə digər dillər ailəsində sizdir. Və yaxud dediniz ki, digər dil qruplarına, məhz türk dili, məna və incəliklərinə görə sizdir. Məhz bu da elə əzəmətli, qüdrətli olmalı ilə də sizdir. Azərbaycan dili və öz sərisliyi, anahtarlığı və digər dillərdən fərqləri və uzun əsrlər boyu və 17-ci əsrlərdən bəri Azərbaycan dilini ərəb, fars və rus dillərinə çevirməyə çalışmışlar və bunun uğrunda Azərbaycanda bir çox ziyalılarımız vardır ki, onlar bunun uğrunda mübarizə aparmışdılar. Onlardan misal olaraq Necəfə Qalaxın Cadəni, Birudun Məkəçərini, Nərman Nərmanovu misal gətirmək olar. Onlar öz əsərlərində, məqalələrində Azərbaycan dilini təbliğ etməklə yaşatmağa çalışmışdılar. O dövrlərdə keçən əsrlərdə Azərbaycan dilində 3 yolla körləməyə çalışdılar. Bunlardan birinci qrupu əsasən Rus Avropa, ikinci qrupu Ərəb, üçüncü qrupu isə Osmanlı Türk qismlərinə bölünürlər. Bunlar hər üçü ziyanlı idi, ona görə ki, onların hər üçü Azərbaycan dilini körləmək məqsədi güdürdü. Bundan əlavə Azərbaycan dilinin belə bir məsələ vardır ki, bir ölkəyə, bir dövlətə, xalqa maddi dolanışıq verib, onun dilini əlindən almaq kifayətdir ki, onu tamamilə tarix səhifəsindən silib atasan. Bu da onun nəticəsidir ki, Azərbaycan dili tarix kitabında da Qorqud olan dövrdə öz aktuallığını saxlamışdır. Yəni, türk dilləri daxilində olmağına baxmayaraq, Azərbaycan öz vahidliyini qoruyub saxlaya bilmişdir. Üç sildə çoxlanıb, sabah baxdıq ki, Türk Osmanlı, Ərəb Abbasilərinə çoxlanıb. Bəli, bu çoxlanmışlar, bunu düz elimizi zilib arda çıxmaq istəyir, mən demək istəyir. Lakin buna üç özlərin qalanımız qarşıdır ki, bunların bilməz dramaturumuz, şairimiz, Zəhmə Məhruzədə olmuş ki, o bir çox onların görə telefonlar yazmışdır. Bunu da bir anamın kitabı qramını yazdı ki, məhz bu üç hədəfi, onun üç hədəfi üç şeydir, onlara güldü. Ona gedib öz fikrini belə bildirmişdi ki, dilin birliyi vətənin birliyidir. Vətəninə, dilinə qoymağa, məhz vətəninə qoymağa. Bugün o dilimizi bizə yaygın qoyub getirdikləri dili, məhz biz göz bəbəyimiz kimi qoyub saxlamaq. Öz ailəmizə necə isə, öz ailəmizi necə saxlayırsa, məhz biz öz dilimizi də elə saxlamalıyıq. Mən istəyəm, Zərman Vatquzadan belə bir fikir var ki, deyirdi, məndən sorsalar dövlətdən, nazı demətdən nəyim var deyə. Deyir, böyük qürur istəyir deyərdim ki, bütün kainatı yer üstü
təsvir və tərənnüm etməyə qadir sözün ana dilim var. Bu gün Azərbaycanda 9 milyon Azərbaycanlı Azərbaycan dilində, Cənubi Azərbaycanda isə 30 milyon Azərbaycanlı, bütün ümumilikdə dünyada 35 milyon insan isə Azərbaycan dilində danışır. Bundan əlavə Azərbaycanda ta qədim zamanlardan bir çox asali tayfalardır. Taatlı, Əzgi, Udir, Saxarlı kimi başqa tayfalar da əsələ Azərbaycan ünsiyyət vasitəsi kimi Azərbaycan dilində istifadə edirlər. Bundan başqa Azərbaycan dili Azərbaycan dili konstitusiyada qəbul edilmiş və Azərbaycan dilinin inkişafında Azərbaycan böyük rolu olmuşdur və hələ də davam edir. Avropa məşhur şairlərindən biri olan Aleksandr Duma dilimiz haqqında bildirmişdir ki, Azərbaycan dili Alman dilinin möhkəmliyini və ingilis dilinin doğruluğunu özündə cəmləşdirilmiş mükəmməl bir dildir. Digər tərəfdən tanınmış rus şairi Lermontov isə öz müsahibəsində bildirmişdir ki, Avropada fransız dili nə qədər önəmlidir isə, Qafqazda Azərbaycan dili bir o qədər önəmli malikdir. Və digər tərəfdən lüğət tərkibinə toxunmaq istəyərdim. Azərbaycan dilinin lüğət tərkibindəki alınma sözlərinin ilk ismi rus, ilk ismi isə rus dilinə vasitəsilə gələn Avropa mərkəzi sözlərdir. Məhz bu da Azərbaycan dilinin nə qədər zəngin və inkişafı ilə bağlıdır. Yaxşı. İndi siz necə düşünürsünüz ki, biz birinci növbədə Azərbaycan dilini sevməliyik, Azərbaycan dilini daha yaxşı öyrənməliyik, daha yaxşı bilməliyik. Digər dilləri öyrənmək əhəmiyyəti var mı? İnsan nə qədər çox bildirsə, o qədər də çox insandır. Amma öz dilində Sözsüz ki, bəli, neçə dil bilirsənsə bir o qədər insandır. Yəni, dünyadan gələcəkdə sağ olsun siz, yəni ki, bu vaxtdan Qarabağda və bu əsir düşmüş, deyək ki, işlə olmuş dünyadan olanlar, elə uşaqlar bizim dünyanın müxtəlif universitetlərdə təhsil alırlar. Bəli, siz ingilis dilində, rus dilində mükəmməl bilirsiniz də, Alman dilinin, fransız dilinin, bu ölkələrdə Azərbaycanın dilinin, Azərbaycan dövləti haqqında, Azərbaycanın dilinin mənəvi dəyərlərinə bu ətrafımızda olan adamlarda yaxşı, nə inəfrat yaratır, öz ölkəmizin dilinin mənəvi dəyərlərinə. Bu baxımdan siz hər dilin çalışmalısınız ki, öz dilimizi, Azərbaycan dilini sevmək, onu dərindən öyrənmək. Mən son dövrlərdə biraz haşiyyətin kənara çıxıram. Biz müşahidə edirik ki, ali məktəbə qəbul vaxtı baxsam ki, biz nəticələr təyin olunur. Baxırıq ki, ingilis dilində uşaqlar daha çox nəticə əldə edirlər. Amma siz mütləq birinci növbədə Azərbaycan dilini daha dəqiq bilməlisiniz. Sonra ikinci, digər dilləri mükəmməl bilmək bizim üçün çox vacib. Hətta biz bir şeyinə şahid ola bilərik ki, ingilis dil müəllimimiz bizə nə isə öyrədə bilmədi, yəqin Azərbaycan dilini bilmir ki, hətta belə deyək, ingilis dilini də rahatlıqla öyrənə bilmir. Bizim dövrümüzdə Zakir mənim qeyd elədi, yəni az da olsa bizim həyatımız o dövrə təsadüf edir. Yəni bu müddətdə Rus işğalının altında olduğumuza görə Rus dili bizim dövrümüzdə ikinci ana dil kimi götürüldü və biz mükəmməl şəkildə bunu öyrənmək məcburiyyətindəyik. Və bizim ingilis dilinin müəllimimiz bizə deyir ki, əgər rus dilini bilirsiniz, ingilis dilini biləcəksiniz. Çünki ingilis dilinə gedən şagirdlər bilir ki, ingilis dil cümləsinin quruluşu eynən rus dilinin cümlə quruluşuna uyğundur. Və Zakir müəllimin fikrinə qüvvət olaraq onu bildirmək istəyirəm ki, bütün dilləri bilmək sənin o dillərə mükəmməl yiyələnməyin öz dilini də artıq bilməyin kimdir. Niyə uzağa gedir? Elə öz Azərbaycan dilimizdə alınan sözlər rus, avrop olsun, ərəb, fars mənşəli söz olsun. Sənə əgər o dilləri tanısan, deməli dilinə daxil olan yad sözləri də tanımış olarsan. Bu da sənə xüsusi bir kömək. Su köməkdə, amma ilk öncə öz dilini bilmək daha önəmli deyilmi? Əlbəttə ki, öz dilini bilmək. Xaricə gedəndə, sən özgə dildə danışsan, bir və həm vətənin qabağı çıxsa,
xaricinlə danışdığı görə öz dilində sərbəst danışa bilməsən. Deyəcəksən necə Azərbaycanlısan. Bir də öz dilində normal danışa bilmirsən, amma xarici dilə öyrənirsən. Çox böyük. Bir də nəyə görə biz məsələn xaricə gedəndə biz onların dilində danışmağa məcbur oluruq. Onlar bir şeyin şahidi ola bilərik ki, biz Türkiyəyə getdikcə hər birimiz Azərbaycanlıların hər biri orada türklərin türk dilində danışmağa çalışırlar. Lakin adı türklərin biri bura gələnlər müxtəlif ailələr şəhərlərindən gəlirlər. Türk dilində danışırlar. Hətta bizim Azərbaycan içərisində belə həmin azərbaycanlılar bizimkilər məcbur olub türk dilində danışırlar. Çünki onlar öz dillərini saxlayırlar. Öz dillərini qorumağa çalışırlar. Birinci növbədə görürsən bizim belə ailələr var ki, onlardan o uşaqları aparırlar, qoyurlar, tutaq ki, rus bağçasına, bu rus dilində. Bəli, bax bu bizim üçün çox böyük qəbahət. Biz birinci məktəbə də, Axçıya da, yəni öz dilimizdə olan məktəbə getməliyik. Azərbaycan dilində. Rus dilini sonra öyrək, ingilis dilini sonra öyrək. Amma bizim uşaqlar gelib, tutaq ki, rus dilinin məktəbində təhsil alırsa, ingilis dilinin məktəbində təhsil alırsa, artıq o mənəvi dəyərlərimizdən tamamilə uzaqlaşır. Elə durur. Ona görə də farklı məsələdə həmişə diqqət məsələsində sağlanmaq məsələdir. Sosial şəbəkələrdən aydın olur ki, öz gənclərimiz daha çox xarici dillərə üstünlük verirlər və öz dillərimizə status yazdıqlar və daha çox xarici dillərə üstünlük verirlər. Biz çalışmalıyıq ki, gənclərimizə öz dilimizi sevdirək. İşlə də yerini qəxt edilər ki, işlə də şansına xətayı Azərbaycan dövlətini bir bayraq altında birləşdirir. Rəsbirini dövlət dili imanıdır. Onun sözləmi 1918-1920-ci illərində isə həmin dövrdə, Azərbaycan demokratik olan bir dövrdə yenə də türk dillərinə layiq görüldü Azərbaycanlar ki, həmin vaxtda Cumhuriyyət inkişaf etmədiyi üçün, Cumhuriyyətin inkişafı dayandırdığı üçün dil bilgi əsasında olan bir sıra tədbirlərə son qoyuldu. O vaxtda ona görə, cümləyətin sonuna görə dil birliyinə əsaslarına son qurulur. Azərbaycan dövrünün görüşəndiyinə bəzi tarixi şəxslərimizlə bunu tübut etmişdir, yazıcılarımız həmkərlərini göstərib etmişdir. Məsələn, Üzeyir Azubəyov Azərbaycan dilini İtalyan dilini tərbiyyətlə onlara müqasiyyət sağlar. Azərbaycan dilini necə gözə olduğunu bir dəfə tübut etmişdir ki, çünki Azərbaycanda 9 sayı səsi var, lakin İtalyada isə 6 sayı səsi var. Sayı səslər isə deyəndə ki, yəni heç bir az boşluğuna maliyyə gəlmir. Sadəcə necə incə səslər, musiqidə, ahəngdə səslərdir. Ona görə də ki, biz Azərbaycan dilində bir zəngin gözəl dilimizi unutmamalıyıq. Və bəzi ziyalılarımız var ki, Azərbaycan dili haqqında gözəl kəlamlar söyləmişdilər. Biz başqa dillə, öz dilimizi unudub, başqa dillərə qəbul etsək, onda keçmişimizə atıb baxsaq, necə olar ki, bizim şəxsiyyətlərimiz, sənətkarlarımız bizim Azərbaycan dili haqqında belə gözəl faktlarla Azərbaycan necə bir zəngin olduğunu sübut edir. Biz də Azərbaycan dili unudub, başqa dillərdə danışırıq. İmizdə sizin ziyalar təhsil edilər ki, başqa dillərdə Azərbaycan dili inkişaf etməli, ədəbi normalar əsaslanan ana dil olmalıdır. Bunun üçün Ömər Fakir Yılmazlar, Nərman Nərmanov, Bizey Fatıqayovlar, Məmin Qurzadə və başqaları ana dilimiz inkişafı üçün öz mübarizələr aparmalıdır. Gül Məşhur Çayının ana dili məqaləsində də bir neçə orada demiş ki, hər bir xalqın məxsus dili var, özünə məxsus mənəvi dəyəri var ki, məhz bunu da göz bəbəyi kimi qoruyub saxlamalı və onun heç bir zərər gəlməsini heç bir qoymamalıdır. Sonra oxun yesir ardələrini, meşəcək sahibələrini, toxunun, əslama dilimizin keçin sübutu, daş abidələrini, kubadını danışa bilərsiniz. Buyurun, uşaqlar. Azərbaycan dili çox qədim dövrdən, yəni 7-ci və 9-cu əsrlərdən inkişaf etmiş və 13-cü əsrlərdən başlayaraq təkmilləşmiş, kamilləşmişdir. Bunu isə Azərbaycan şairlərinin göstərə bilər ki, onlar əsərlər və şeirlərində Azərbaycan dili olan şəkilçilər və sözlər ki, istifadə etmişlər. Azərbaycan dilinin digər, yəni qədim dil olduğunu sübutu da olmuşdur ki, deməli, Rusiyada bir qazıntı, bir misal gətirdim, Rusiyada bir qazıntı zamanı, deməli, qədim dövrə, təxminlə 6-cı əsrə, yox, neçənci əsrə aid, yəni qədim dövrə aid bir abidə tapılmışdır. Həmin abidənin üzərində Azərbaycan dilində bir aforizmlər olmuşdur. Azərbaycan dilinin həm qədimliyi, həm geniş ərazi tutmağı, məsələn, Azərbaycan dili dedikdə, köhnə Azərbaycan nəzərdə tutulur. Köhnə Azərbaycan, məsələn, indiyə kimi Azərbaycan dilimiz bizim əlifbamızdır. Əlifbamız neçə dəfə dəyişilib, yəni ərəb
xilaf ərəb əsarət, ərəb əlifbasından istifadə olunub, yəni kiril əlifbasından istifadə olunub. Sovet dövründə məsələn Azərbaycan heç öz Azərbaycan dilində danışmağa qoymurdu. Bu zamandakı bəzi deməli şairlərimiz, yazıçılarımız repressiyaya uğramışlar. Məsələn bunları Mikail Müşfiq, Əhməd Cavad və sair yazıçılarımız misal göstərmək və sair yazıçılarımızı misal göstərmiyorlar. Həmin repressiyaya uğrayan şairlərimiz, yəni yazıçılarımız, şairlərimiz məsələn öz dillərində yaza bilmirdilər. Yəni öz Azərbaycan dili, doğma dil olan yazmağa icazə verilmirdi. Ona görə onlar digər dillərdə məsələn ərəb fars dilində ya rus, yəni kiril əlifbasında məlumatlar yəni yazırdılar. Həmin dövrlərdə də Sovet hakimiyyəti dövründə ona görə icazə verilmirdi ki, Azərbaycan xalqı yəni qısaca oyanmasın. Yəni dirsənməsin. Təzədən Azərbaycan dövləti, Azərbaycan xalqı təzədən dirsənməsin və Azərbaycan dövlətini təzədən yəni qurmasın, yaratmasın. Yəni əslində yəni fikir nəyə istinad edir? Fikirlər ki, Azərbaycanın bütün ziyalıları məhv olsun və Azərbaycanda avamlıq baş alıb getsin. Necə ki buna siz bəli Cəlil Qızın görkəmli dramaturqumuzun adını çəkdiniz. Şagirdiniz və yerli olaraq da bizim şagirdimizə düzgün sərfini ki, şagirdə yəni olardı. Və ona diqqət etmək lazımdır ki, bəzi söylənir. Cəlil Məşhurzadənin öz, belə deyək ki, jurnalda iştirak edən olan əsərin jurnalı, orada əslində geyimi, forması və sanki o bir avam insan kimi qəbul edir. Hətta məqaliyyənin Azərbaycan məqaliyyəsinin birində onu gözləyən uşağın onu o cür əmamədə, yəni o əvada, əlində əsnənin gözür, amma qarşısında bir inteligent, çox gözəl deyilmiş Avropa yəni kişilərini oxşayan bir sifətdə, simada bir insan içəri daxil olundu, o təəccüblənir bundan. Və Cəlil Məhzuzadə niyə həmin jurnalı o cür asan, belə deyək ki, adil sözlərlə yazmaq məcburiyyətində? Çünki həmin dövrdə o qədər insanları təhsildən yayındırırlar, oxumağa icazə vermirlər, qız uşaqların mənə oxumasına icazə vermirlər. Bu da əlbəttə ki, Azərbaycan xalqının geri getməsinə, təhsildə geri qalmasına və öz dilini, dinini, tarixini bilməməsinə və nəhayət sonunda Azərbaycan xalqının bir xalq kimi özünü unutmasına gətirib çıxardacaqdır. Davam edir 37 şeir budur ki, bəli, nə qədər ki, dövr, zaman, tarix yaşayır, Azərbaycan xalqı məhv olsa belə öz dilini, öz milli mənəvi dəyərlərini heç bir zaman unutmayacaq, qoruyub saxlayacaq. Yəni, ana dili mənim hər bir xalqın, millətin varlığıdır. Bunu sübretməkdə belə bir şey deyə bilərəm ki, məsələn, yoldaşımız da çox olduğu üçün kiril əlifbasından, latın əlifbasından istifadə edilirdi. Biz hələ də latın əlifbasından istifadə edirik. Ancaq latın deyə, yəni bir ölkə və yaxud da ərazi, bir yaşayan millət yoxdur. Yəni, latınlar yəni, əvvəl yaşamış insanlar olurlar. Necə onlar, yəni bunun sübut edir ki, insan onların dili olmasaydı, indiyə qədər onların adı gəlib çıxa bilməzdi. Dil millətin varlığı olmasa belə sübut edir. Bəxtər Vabzadənin şeirində də vurulduğu üçün milləti yox, lakin dili var. Yəni, onu bildirmək istəyirik ki, bundan, nə zaman ki, demək millət olub ki, halk olub ki, bunun dili olub ki, bu indiki zamanlara qədər gəlib çıxmasın. Milləti yaşadan olub haqqiyidir. Belə bir aforizm vardır ki, ilk hər hansı bir dövləti məhv etmək üçün əvvəl onun dilini, sonra dinini, sonra isə adət ənənələrini, yəni qısaca milli mənəvi dəyərlərini məhv etmək lazımdır. Milli mənəvi dəyərləri olmayan xalq, dövlət, dövlət olmuyor, yəni yer üzündə mövcud olmuyor. Yəni, elə bir fikir bildirir. Yəni, Azərbaycan dil bəyək müəllimimiz qeyd elədi ki, digər ölkələrdə tanınması. Azərbaycan dili əsasən bizim də bəzi şəxsiyyətlərimiz vardır ki, digər ölkələri gedərkən öz Azərbaycan dilində çıxış etmişdir, öz Azərbaycan dilində çıxış etmişdir. Və ona bir avam kimi, yəni digər məsələn Amerika deyək, Rusiya deyək, məsələn xarici ölkələrdə ona bir avam, yəni öz xarici dil bilməyən kimi baxmışdılar, amma o sübut etmişdi ki, mən öz Azərbaycan dilimi super, yəni yaxşı biləm, digər dilləri də yaxşı biləm. Mən öz Azərbaycan dilimi tanıtmaq üçün digər dövlətlərdə öz Azərbaycan dilində danışıram. Yalnız milli mənəvi dəyərlərimiz deyəndə dilimizlə bağlı zəkinlər bu öz sözü deyil. Görürsən, bizim indi ölkəmizdə, bizim ölkədə öz dinimiz, dilimiz olaraq böyük önəm verir. Amma bizim ölkəmiz tarihli bir ölkədir. Həmişə yəqin bizim çox önəmli
deyil, bilmək bizim bu özlərimiz də həbəşə. Görürsən, Azərbaycan yeganə bir dövlətdir ki, Azərbaycanda bütün millətlərin dininə hörmət bəslənilir. Çox böyük hörmət bəslənilir. Tarixi abidələri. Bax ki, Ermənin Bakıda kilsəsi var, biz onu dağıtmaq. Görür, nə qədər biz tabinat millətdir. Bəli, siz çox düz buyurmuşsunuz ki, vaxtı ilə deyək ki, dil məsələsində, Azərbaycan dilini sıxışdırıb çıxarmaq istəyirdilər. Elə bir deyim vardır ki, bir Sovet Xalqı Birliyi yaratmaq istəyirdilər. Milli məsələ deyir ki, millət tədricən bizə yerini komünizm şəkildir bu vaxtı təmin edirlər ki, millət tədricən yox olacaqdır. Bir Sovet Xalqı Birliyi yaratmaq. Yəni, istəyirlər ki, Azərbaycanın da bir millət kimi sıxışdırıb çıxarmaq. İndi bu dönəmdə mən milli məsələ ilə bağlayıyorsam. Ermənistanda artıq monomilli bir dövlət yaradılır. Şübhəsiz, orada bütün başqa millətdən olan əhalinin hamısı çıxışdırıb çıxardılır. Beş qalır burada erməni. Monomilli bir dövlət yaradılır. Bu yaxşıdır mı? Bu yaxşı qiymətləndirmiyorlar mı? Həmin digər ölkələrin, məsələn, olması bizim Azərbaycan yəni Azərbaycanımızda Azərbaycan dövlətimizdə digər ölkələrin nümayəndələrinin olması məsələn digər xalqların dediniz məscidləri məsələn kilsələri olması əsasən Avropalaşmanın yəni Azərbaycanın həm Avropalaşması üçün həm yüksəlməsi üçün inkişaf etməsi üçün böyük müsbət cəhətdir. Azərbaycanda əsasən qlobalaşma dedikdə nə başa düşülür? Qlobalaşma odur ki yəni Avropalaşma inkişaf etmək Avropalaşma odur ki, yəni digər xalqlardan, digər yəni dövlətlərin, xalqların adət-ənənələri, dini dili, yəni Azərbaycan dilindən inteqrasiya olunur. Həmin bu zamanda qlobalaşma, yəni Azərbaycan dili, Azərbaycan dövləti yüksəlir, yəni inkişaf edir. Bu zaman məsələn Azərbaycanın əsasən heç bir qlobalaşmağa, yəni inkişaf etməyə, yəni inkişaf etməyə yox, qlobalaşmağa deyək, Avropalaşmağa ehtiyac yoxdur. Nəyə görə? Çünki Azərbaycan dilini, Azərbaycan dövlətini öz minimum ədəbi dəyərləri, dini, dili, bir də adət-ənələri qorunub saxlanılsa, bütün dövlətlərdə yüksəkdə yerləşir. Yəni, bir də ki, qlobalaşma deyəndə əsrlər uşaqlar. Yəni, başqa dövlətlərin inteqrasiyaya. İnteqrasiya ilə oradan yaxşı məqasə götürməkdir. Bəli, çox sonraq olsun ki, bəli, biz mənfi xüsusiyyətləri oradan götürməyə çalışırıq. Amma siz çalışın ki, oradan yaxşı məqasını götürün və öz yaxşılarınızı cəmləşdirin ki, milli mənəvi dəyərləri olan bir şəxsiyyət kimi yetişə biləsiniz. Bundan başqa milli mənəvi dəyərləriniz deyəndə dilinizlə bağlı söhbət açarım. İstərdim bir ədəb dilinizlə bağlı. Bir şey bildirmək istəyirəm. Mənim qlobalaşma dedik. Qlobalaşma odur ki, məsələn, qlobalaşma əsasən keçmiş zamanlarda da, yəni tək indiki müasir dövrdə yox, keçmiş zamanlarda da olmuşdur. Yəni, inkişaf edib. Həmin nə zaman inkişaf edib? Müharibələr zamanı, ticarət əlaqələri zamanı, ticarət əlaqələri zamanı, hər hansı bir ölkəni, hər hansı bir, yəni, hər hansı bir nəfər digər ölkənin bir şəxsi ilə görüşüb, məsələn, ticarət əlaqəsi zamanı, şəxsi ilə görüşüb, onun müsbət cəhətləri, məsələn, dini, dili, adət-ənənələr haqqında bir məlumat edinir. Yəni, Azərbaycan dili, Azərbaycan dövləti bu zaman, yəni keçmiş zamanlarda da Avropalaşıb. Yəni ki, humanizm, sonra əxlaqi normalara uyğunluq, ailəyə qarşı sadiqlik, dostlara qarşı sadiqlik, böyüyə görmək, bütün bu əsas müsbət insani xarakterlər hamısı məhz bizim milli mənəvi dəyərlərimiz hesab olunur. İndi isə istəyərdim ki, dinlə bağlı söhbətimizə. Çünən bağlı hazır olmaq, fəaliyyət etmək, boyun əymək deməkdir. Əlbəttə ki, Nadir Hanım da sizdir. Peyğəmbərimiz xəbər verdiyi şeyləri və onların bütün bağlılığı ilə təsir olmaq deməkdir. Hər bir müsəlmanın borcudur ki, itaət etsin, dinlə qulluq eləsin. Ona görə də ey iman gətirənlər, hər bir müsəlmanın borcudur ki, İslam dinindən qəbul etdikdən sonra, İslam dinindən etdikdən sonra öz öldüyünü bildirsin. Tanrısız illər də vardır. Bunlar insan olaraq buddizm dinini misal gətirmək olar. İslam dini dünyada ən geniş yayılmış dinlərdən biridir. Əsasən İslam dini dərslərdən formalaşmağa başlamışdır.
İslam dilinin tərəfdarları müsəlman adlandırılır. Müsəlman sözü isə itaət, onun mənası itaət deməkdir. Və bu dövrdə ərəblərin, ərəblər və Ərəbistan yarımadasının tarixi İslam dilinə çox bağlıdır və burada əsasən çoxalallıq və təkallahlıq dövrü idi və burada təkallahlıq ərəb tərəfləri olan Qureyşlər tayfası isə vahid Allahlıq, təkallahlıq dindir, rəsmi olaraq qəbul etdilər və burada təkallahlıq dövrü başladı və burada İslam dili, İslam dilində isə hənfizm, hənflik deyilən bir söz vardır və burada hənfizm daha yaxşı inkişaf etmişdir. Hənfizm inkişafından sonra isə İslam dili daha geniş yayılmağa başlamışdır. İslam dili yayılması isə Ərəb tayfalarının birləşməsinə gətirdiyi faktdır. 610-cu ildə Məhəmməd Peyğəmbər İslam dilini vahid dil elan edərək Ərəb tayfalarını bir yerdə birləşdirərək onlara vahid bir dövlət yaratdı və bizim hicri tariximiz isə 622-ci ildə Məhəmməd Peyğəmbər Məkkədən Mədinəyə köçməsi ilə başlayır və hər bir insan isə hər bir müsəlmanı İslam dininə istiqamət etmək üçün onun 5 əməl yerinə yetməlidir. Bunların namaz qılmağı, zəkat verməli, sonra imkanı olduqda qurban kəsməli, hədisə getməli. İslam dinində olan Qur'an-ı Kərim, adamlıq Qur'an-ı Kərimdir. Qur'an-ı Kərim 40-cı üzərində yazılmışdır və 7 cildən ibarətdir. 4-cü hazırda isə 3 cildi gəlib çatmışdır. Birinci yalnız İslam dinində sifariş edəmişik. İlk öncə biz başlamışıq. Zərdüşdə dili Zərdüşdün adı ilə bağlıdır. İkincisi, ikinci yarısı, 6-cı əsr sonuna yaxın olmuşdur. Zərdüşdə eramızdan əvvəl əsas kitabı Avest olmuşdur ki, eramız əvvəl 330-cu ildə Makedon İskəndər 330-cu ildə eramızdan əvvəl Persopolda Əhəmənilərin sarayını yandırarkən məhz onun bir çox nüsxələrini orada yandırmışdır. Sonra isə İranda Səfəvilər bunun bir çox nüsxələrini yığıb bir kitab halına gətirmişdir. Sonra Avropalılar ilk dəfə onu Hüperon tanış eləmişdir ki, bunu Avestan dilini öyrənir, sonradan onu bir çox nüsxələrini Fransaya gətirir. 1771-ci ildə sonra Fransız dilində bir kitab halında çap etdirmişdir. Yolbaşımız bəyat qeyd edəndir ki, İslam dilində Qureyş qəbiləsi qəbiləsidir. Çünki əgər İslam dilində Qureyş qəbiləsi qəbul edibsə, Məhəmməd Peyğəmbərin səbəbi nə idi? Məhəmməd Peyğəmbər haqqında məlumat vermək istərdi. Məhəmməd Peyğəmbər 570-ci ildə anadan oldu. O anadan olan yaşda, 5-ci, 6 yaşlarında onun atası vəfat edir. O 40 yaşlı bir Xadicə xanım, böyüklükdə 25 yaşlı yaxına çatdıqda 40 yaşlı bir Xadicə xanımla ailə qurur və o Allah tərəfindən bizə peyğəmbərlərə göndərilir ki, Allah bizə İslam dinini seçir. Ən gözəl din olan İslam dinini seçir ki, peyğəmbərimiz də Allah ona Məhəmməd peyğəmbər bizə peyğəmbər seçir ki, o Məhəmməd peyğəmbər o dini bizə təbliğ etsin. Burada Kəbədə 610-cu ildən o yeni din təbliğ etməyə başlayır. O da ki, İslam dinidir. Bu vaxt Kəbədə bir çox dinlər var idi. Əsasında da Budizm dinidir. Budizm dini, yəni çoxallahlıq dinidir. Əşyalar sifariş edirdilər. Burada olan Qureyş qəbiləsi, atası Məhəmməd peyğəmbərin atası Qureyş qəbiləsindən idi. Qureyş qəbiləsi istəmirdi ki, Məhəmməd peyğəmbərə yeni bir din təbliğ etsin. Ona görə də onu özü yox, özlərinin tutduğu kimsə varsə onu aradan götürmək istəyirdi. Məhəmməd peyğəmbər bunu başa düşüb 622-ci ildə Məkkədən Mədinəyə köç etdi və yeni bir din təbliğ etməyə başladı. Bu da İslam dininə adlanırdı ki, burada insanlar müsəlman icması adlanırdılar ki, kim İslam dinini qəbul edirsə də müsəlman icmasında birləşirdilər. Eneolit dövründə də icmalar yaranmışdı. Bu müsəlman icmasından fərqli olaraq burada ananın qan qohumluğu əsasında deyil, insanların öz könüllüyü ilə İslam dininə qəbul edib bu müsəlman icmasına girişməsidir. Və Məhəmməd Peyğəmbər insanın İslam dininin necə gözəl bir din olduğunu bilir, onu qəbul edir. Və bununla da Məhəmməd Peyğəmbər çox İslam dinini qəbul edənlər çox insanlar çoxalır və artıq 630-cu ildə Məhəmməd Peyğəmbər Ərəb dövlətini yaradır. Onda niyə Azərbaycan tarixində qeyd olunur? İslam bayrağı altında Azərbaycan torpaqlarının zəbt olması. Bunu necə fikirlər sizcə? Fikirlər, sözlər, tarif yaxlandı. Mən bunu belə gedirtmək istəyərdim ki, əvvəllər əslində Ərəbistanda yaradıb İslam deyilim və Ərəbistandan sonra Ərəbistan dövləti digər ölkələri işğal etdikcə onları həmin insanlar vergi verməkdən qaçmaq üçün ya həmin dini qəbul etməli, ya da vergi verməli idilər. Bunun üçün də çox insanlar öz xoşluğundan İslam dini qəbul etmiş
çox isə vergi verərək yenə də xristianlıqda və türbaq edilmişlər. Azərbaycan, Azərbaycan dövləti əsasən 200 il Rusiyanın əsarəti altında qalmışdır. Bu zaman da Azərbaycan həm dili, həm milli mənəvi dəyərləri dedik. Yəni bunlar yəni inkişaf etdirmək ya işlətmək, dini, İslam dinini demək siyasi və mənəvi cəhətdən uzaqlaşdırmaq, Azərbaycan dinini, Azərbaycan xalqını İslam dinindən uzaqlaşdırmaq istəyirdilər. Yəni qadağan İslam dinini biləcəkdə qazandırdığı müsbət tərəfləri var, mənfi tərəfləri var. Bir köncə oldu ki, bəli, türk xalqlarını bir bayraq altında birləşdirdi. İslam dinini hər bir Azərbaycanlı və yaxud da türk, o bayaq dediyiniz Oğuz qrupuna aid olan türk xalqları qəbul edərək birləşdilər. Yəni bir-birlərinin qardaş olduqlarını bilir. Adi, məsəl üçün, Bizans imperiyasına qarşı döyüşdə türkün türkə qucaq açması nə deməkdir? Başlayıb durub bir-birlərlə qardaş-qardaş qalıb tükəcək yenə, gördülər və onlar öz qardaşlarının tərəfinə keçdilər. Bu da göstərdi ki, türklər heç bir zaman dili bir dini bir olan qardaşlar olduğuna görə bir-birlərə qarşı heç bir zaman döyüşməzdir. Düzdür, hər zaman bundan istifadə edib bizim xalqımızı və yaxud digər türk xalqlarını məhv etməyə çalışıb düşünmələrimiz, amma heç zaman bunu əldə edə bilmirlər. Biz 70-lə ərzində kommunist rejiminin əsarəti atmaya çalışırıq. Bu zaman isə burada İslam dini yaşamağa və təbirəsində icazə verilmişlər. Azərbaycan milləti qalıqı buna baxmayaraq öz dinini qoruyub və bu günə kimi gətirib çatmışdır. Bir şey də qeyd eləmək istəyirəm ki, son zamanlar bütün dünyada problem var, radikal soyuqlaşmalar. Dünyanın çox bir ərazilərində minlərcə uşaqlar tərəf olunur. Məncə buna bir ortaq məqsəd tapılmalıdır. Hər bir şəxs ortaq məqsədə gələrək bir dinə sitayiş etməlidirlər. Bunun problemi təriqətlərdir. Hər bir insan öz adi təriqətini seçir və təbliğ edir. Amma bugünkü gündə radikal qruplaşmada bu başqa cürdür. Bunu məcburi yaymağa yayırlar. Əsasən 72 təriqətimiz var. Bu 72 təriqətin bir ortaq nöqtəsi vardır ki, həmin təriqətlər İslam dininə, yəni inanırlar, Allaha inanırlar. Bir ortaq nöqtəsi odur. Əsasən, bayaq qeyd elədim, 200 il Rusiyanın əsarəti altında qalıb Azərbaycan. Yəni 200 il zaman, 200 il yəni zaman dövründə əsasən məscidlərimiz anbarlara çevrilib. Yəni məscidlərimiz anbarlara çevrilib Sovet hakimiyyəti dövründə. Əsasən icazə verilmirdi. Yəni bizim evlərdə bax belə yarımda bizim öz uşaq idi. Evlərdə gizli şəkildə yığılırdılar. Yəni Sovet Səsləri Respublikasının aldığı bir dövrdə hətta belə bir mərasimlər var idi ki, Hüseyni adlanan müasir mərasimlər var idi. Hətta insanlar yığılıb məscid tikmək istəyirdilər, lakin Sovet ordusu buna imkan vermir, qadağanlar qoyurdu. Bunun üçün də insanlar hər dəfə nəfsi olduqda bir evə yığılır və evdə pərdələri çəkər ki, heç kim görməsin, Sovet ordusunun əsgərləri görməsin. Bunu əgər görərsə onları edam edir və ya cəzalandırırlar. Sürgün edirdilər digər ölkəyə, məsələn. Bunu əlavə etmək istəyirəm ki, Azərbaycan dövləti bayaq canadın da bildirdiyi kimi qılayan bir ölkədir. Bəli, düz Bakının mərkəzi küçələrindən birində Xristian kilsəsi yaşayır. Bu da onun bir sübut edir ki, yəni Azərbaycan tolerant bir dövlətdir. Və bütün dünyada hər bir kəs, belə deyəksəm, hansı dövlətdən, məsələn, milli din kimi, hansı din qəbul olunubsa, hər kəs ona istifadə edilməyə başlayır və digər dinləri, belə deyək, çatmağa belə çalışır. Hörmətlə, lakin Azərbaycanda bu belə deyil, hər bir kəs, hər bir dinə hörmətlə yanaşmağa çalışır və hörmətlə yanaşır da. Ki, Bakının mərkəz küçələrinin birində xristiyan kilsəsi var ki, bəzi xristiyan dinində istifadə edən insanlar gedib orada, yəni Allahlarına iştirak edirsiniz. Tək başda yox, Azərbaycan bütün bölgələrində kilsə olsun, buddizm üçün yəni Bakının mərkəz küçələrində olması daha gözə çarpandır ki, turistlər gələndə bəs öncə paytaxt şəhərinə gəlirlər ki, nəinki digər ölkələrə gedib siz dediniz ki, tək Bakının mərkəz küçələrində, Bakının tək mərkəz küçələrində yox, Azərbaycanın bütün bölgələrində və Bakının mərkəzində
Bu belə fikir ifadə edilməli. Hər sual yoldaşıyız. Qeyd etdik ki, İslam dinini qəbul etmiş şəxs xüsusiyyətlər, 5 xüsusiyyət vardır ki, onun içərisində həcc ziyarəti etmək də lazım. Ən önəmli xüsusiyyətlərindən biridir. Həcc ziyarəti edən şəxs, bu həcc ziyarəti getmək hər bir insana hər bir müsəlmana nəsib o qədər də Həc ziyarətinə getmiş şəxs digər ailəsinə, yaxınlarına, qohumlarına təsir edir bu hərəkətləri ilə, onları düz yola gətirir, mənlə saflaşdırır, onları əxlaqsız əxlaqlardan təmizləyir və düz yola gətirir. İslam dininin göstəricisi yaşıl rəngi olması, yəni İslamı söyləyir, İslamı qəbul etməkdən dillərimizi kimi göstərilir. Və buna da nəzər eləyə bilərik ki, məsələn, İran, məsələn, bizim başlığında yerləşən İran İslam Respublikasında da bayrağı yaşlı rəngdədir və bundan əlavə bir çox türk dövlətlərində də İslam dinini qəbul etmiş dövlətlərdə də yaşlı rəng var ki, onlar da bayraqlandı yaşlı rəng vurmaqla öz İslam dinini hər biriniz İslam tanımında var. Çox gözəl danışırsınız. İslam dinində qəbul etmiş. Yəni, bu problemdir və havilik deyilən bir təbliqətin cavablara, gənclərə, süni təsir edərək onları çəkil başqa bölgələrə, yəni belə deyil də, döyüş, qızğın döyüşlərə gedən bölgələrə aparmasıdır. Çox təəssüflər qarşımızın qarından da belə bir neçə belə nümayəndəmiz oldu və bugün bizim borcumuz ki, sizə bu haqda məlumat verək ki, bəli, siz belə bir şeylərdən çəkinməlisiniz. Çünki hər bir kəs öz vətənin milli mənəvi dəyərlərini qorumalıdır və sizin borcunuz ki, öz milli mənəvi dəyərlərinizi qoruyasınız. Və milli mənəvi dəyərlərimiz bu dəqiqə, bu saniyə, biz burada oturup tanışdığımız halda belə ermənilərin tapdağı altındadır və biz bunu qorumamış, bunu əldə etməmiş, bizim başqa bir ölkənin milli mənəvi dəyərlərini qorumaq və yaxud da aldadıcı bir təhlükənin dağında getmək, bu biz gənclərə yaraşmaq, siz bizim gələcəyimizi onda məhv etmiş olarsınız. Ona görə hər zaman bu fikri beyninizə saxlayın və... Cəmiyyətin süni tərbiyyətin gelişmiş bir dövrü Vahabili içindir. Vahabili 18-ci əsrdə Ərəbistanın nəsr şəhərində yaranmışdır. Və bunun banisi də Əbdül Vəhabdır ki, o belə cümlə edirdi ki, Məhəmməd Peyğəmbər öldükdən sonra insanlar Allahın tək olduğunu unutmuş, ibadətdə tamamilə əzilmişdir. Vahabilinin əhəmiyyəti də ondadır ki, Vahabili gələcək İslam dövründə qayda qanunların geri qayıtması, tək Allahın olmasını Bugün biz gənclərin əziz qarşısında olan məsələlərdə qorunduğun borcumuzdur ki, biz İslam dinini mənimsəyib, yəni ona keçmişin tarixini gözəl bilib və onu insanlara təbliğ etməkdir. Bu, pul üçün hansısa bir dini təriqətə öz dinimizi dəyişib, hansısa bir dini təriqətə dəyişibsə də biz dinimizi, o, özünü bir vətən xainidir. Ona görə də biz dinimizi çox gözəl bilməli, yəni din də bir milli mənəvi dəyərlərimizdir. Biz onu çox gözəl bilməli və onu qarşımızdakı bizə təklif edən ki, bu üçün ki, öz tərqətini dəyiş, onu biz on tərəfə yox, onu biz tərəfə çəkməliyik. Azərbaycanın övdatları da bu hüquqda yetişdirilməliyik. Sözü istəyəm ki, buyur. Özünü son dərəcə istəyirəm ki, bu yazını yazmaqda məqsədi təkcə Vahabiliyi təbliğ etmək deyil, sizləri maarifləndirməkdir. Və də daha bunu dərəcə istəyirəm ki, ölkəmizi iqtisasa sürçləyən bəzi iştos qruplardan uzaq olun, onlara alət olmayan, düşünün dərəcəyə sonra qərar verir. Həsasən, bir şey qeyd eləmək istəyirəm. Vahab Allahın 99-cu ilidir. Əsasən, vahabilik deyilir ki, yəni teröristlər qısaca nəzərdə tutulur. Amma vahabilər, yəni, suistifadə edərək, yəni həmin teröristlər, vahabilər, yəni İslam dinini digər dinlərdən, necə deyilir, aşağı səviyyədə tutmaq istəyirlər. Amma... Çünki şairlərin həyat dəyərlərinin 19-cu Azərbaycan ədəbiyyatında Seyid Əzim Şirvanidə, Qasım Bəzacıdır. Yəni, o yalancı mollalar fikirlərinizsə hər zaman olubdur. Və çalışın ki, sizə yalancı mollalar anlatmasın.
Çünki bilirsiniz, dilimiz o qədər gözəl, o qədər mükəmməldir. İnandığım sizi burada insanın bütün həyatının fəlsəfəsi, bütün hətta təbabətin özü belə orada öz əksini tapır. Adət, ənənə, hər bir şey. Amma təəssüflər olsun ki, bizim Quran kitabından, bizim dilimizdən istifadə edən yalancı qüvvələr var. Onu elə dəyişirlər, elə formalara sağlar, insanları elə aladırlar ki, biz də elə təsəvvür edirik ki, sanki biz bu dinin dalınca gedirik. Amma əslində xəbərimiz yoxdur ki, biz bu dini nəf etmək üzrəyik. Və düşünün, sizi əlbəttə digərlərindən, digər canlı varlıqlardan seçən şüurunuz var, məntiqiniz var. Bir oturun, düşünün, fikirləşin, bilmirsinizsə Quran kitabını oxuyun və görün ki, Quran kitabı bizim dilimiz sizə nələri bəxş edir, nələri bəxş edir. Məhəmmədimizin dediyinə qüvvət olaraq onu demək istəyirəm ki, Məhəmməd Peyğəmbər bura yeryüzünə İslam dinini gətirdi, vaxt bir din gətirmişdir. Lakin deyincə, insanlar namaz qıldığını soruşanda, hansı namaz qılsan, sünni yoxsa şiədir deyə ailəsə tikiliyə bölürlər ki, lakin ayırmaq düzgün deyil əslində. Məhəmmədimiz vahid bir namazı bir şəkildə qılmalıyıq ki, sünnilər bir cürə qılır, şiələr bir cürə qılır, dəstəmat ayrı çoxalırlar və İslam dinini bölürlər. Bunu da məhz İslam dinindən olan nümayəndələr yox, xristiyanlar İslam dinini qəbul etmiş insanlar arasında müəyyən bir qrupaq salmaq istəyirlər. Terör qruplaşmalarına bayaq yoldaşlarımız bildirdilər ki, bu dəqiqədə IŞİD terör qruplaşması var. Suriya, Fələstin, İsrail, yəni bir çox aralarında müharibə edirlər bu dəqiqə. Yəni bu müharibələrdə nəzərimizə çatdırsaq, diqqətlə baxsaq görərik ki, bunlar hədd müsəlman dövlətlərdir ki, bir-birlərini qırırlar, bir-birlərini qanını tökürlər. Ki bunu da eləyən məhz xristiyan dövlətlərdir ki, onlar orada durub rahat öz işlərini verirlər. Belə başqa bir dildə desək, onları öz rahatlıqlarını saxlayır. Məsələn, mən istəyirəm ki, istinad edəsiniz, istinad edəsiniz. Məsəl üçün, niyə bu gündən danışıq? Elə 12-ci əsr Azərbaycan ədəbiyyatı, Azərbaycan ədəbiyyatı nəzər sərdən, Nizami Gəncəlini yadımıza salaq. Müşahibənin İskəndərlə qarşılaşması və müşahibə ona təqdim etdikləri bunu sübut edirdi ki, əslində Nizami də bunlara qarşı idi. Çünki insanlara qarşı bu müharibə dövründə edilən zülmlər, insanların məhvi, həmin o şəhərlərin məhv olması, üstün qədim abidələrin məhv olması gəlir xalqın tələfatına qarşı çıxardı. Məhz o dövrə nəzər geçsək, görək ki, müharibə heç kəsə heç vaxt yaxşı bir şey qazandı. Və hətta müharibə zamanı anılan öz yarıqlarından yerə axtaraq müharibə edəndir. Bəs bu zamanı gördük, Bir dənə fikir, bir fikir vermək istəyirəm. Əsasən, İslam dininə əks olan, məsələn, sufili dini, keçmiş zamanlarda sufili dini olmuşdur. Sufili, yəni hürufili, tək Allahlılıq, yəni nəzərdə tutulur sufili dedikdə. Əsasən, Mən birinci Həllaz Mənsur, yəni bariz nümunəsi, sufiliyin, hürufiliyin bariz nümunəsi kimi keçmiş, yəni zamanlar, yəni keçmişdə yaşamış Həllaz Mənsur deyə, Həllaz Mənsur misal göstərmək olar. Həllaz Mənsurun öz sufili ideyasını davam etdirən İmaməddin Nəsimi olmuşdur. İməməddin Nəsimi də Nəyimi olmuşdur, onu şagirdin, sonra isə onu şagirdin, İmaməddin Ağır işgəndəyən əsəsində. İnsanlar tarqədim zamanı belə hesab edirdilər ki, bu dövrü onu deməkdir ki, hər bir insanın öz çizgisində Allahın siması olmuşdur. Allahla bərabərlər, insan Allahla bir tutur. Amma əslində elə deyil, nəsbində elə ki, insan Allah öz zərrəsidir. Allah öz əksinin zərrələrində bəxş edib həyata. Deyil, və gəl, Allah'ın insana Allah'ın sözü yazılıdır. Yəni ki, Allah insan öz sifətində Allah sözü yazılıdır. Oradan da belə baş. Yəni ki, onu görkəmdə gördü və onu arqa da qəbul edir. İslam dini, yəni hürufili ilə İslam dini arasında münaqişə deyək, münaqişə zamanı bir çox qanlar tökülmüşdür. Bunlara nümunə də ən birinci Həllaz Mənsuru misal göstərmək, sonra Nəhlini, sonra isə İmaməddin Nəsimi. İmaməddin Nəsiminin əsasən öz şəhidləri deyək, yəni şagirdləri yəni qoruyurdular. Nə mənada qoruyurdular? O mənada qoruyurdular ki, sufiliyi, hürufiliyi bizdən yaxşı bilirsən və bütün, demək olar, yeni gənclərə, yeni nəsillərə həmin hürufiliyi, sufiliyi yəni yayacaqsan, aydın edəcək, təbliğ edəcəksən. Əsasən, İmaməddin Nəsimi də qeydan olması zamanı
öz şəhidi tutublar və deyirlər ki, İmaməddin Nəsimi həmin şəhiddir. Həmin şəhidi edam edən zaman İmaməddin Nəsimi ortalığa çıxarır. Yəni, necə deyim, şagirdin önünə qarşı çıxmaq üçün gəlir, özünü deyir ki, mən İmaməddin Nəsimiyəm. Şagirdin həmin buraxırlar və İmaməddin Nəsimini yəni, edam edirlər. Edamı da necə olur? Edam zamanında həmin baş barmağına düşür. O da deyir ki, mən bir zarfat kimi demişdim bu sözü. Kəsdən. Təhkən qaçay. Bu ki, bizi İslam dininə etibarını getirdi. Nəsimi fikir bildirmək istəyirəm. Nəsimi edam olunan zaman həmin məsələn şəhidlərin gözü qabağında, xalqın gözü qabağında edam oldu. Həmin o zaman da Nəsimi bir söz dedi ki, mən ölmədim. Yəni mən ölməmişəm. Yəni hürufili, sufili ölməyib. Həmin hürufili, sufili isə mənim şəhidlərim tərəfindən digər ölkələrə, yəni ölkələrə, dövlətlərə yayılacaqdır və yayılacaqdır. Bu dövrdə Fransada bir jurnal vardır ki, Məhəmməd Peyğəmbərin şəhidini çəkib ora karikatura təqdim edir. Burada bu bizim milli mənəvi dəyərlərimiz əksində təqdim edir. Lakin onlar onu elə bir söz anladığı, altında gizlədərək onun söz anladığı olduğunu və bu kütləvi vasitələrin elə biləcəkləri söylürlər. Biz bunlar bu da müsəlman aləmin qızılanmasına, onların təhribatlar ilan sürməsini gətirir çağır ki, sonra da müsəlmanları terörist yaratırlar. Bu yaxınlarda ABŞ-da baş verilmiş bir cinayət aktı var idi ki, bir Amerikalının üç müsəlmanı qətli edilmişdi. Bu da bir adi cinayət kimi baxılmışdı. Lakin əvvəllər olduğu kimi bir müsəlmanın bir xristiyana, bir digər dini mənsub olan insana zərər yetirəcəyi zamanı ona terörist deyə rəqəmini qoydular və bütün müsəlman aləmini terörist rəqəmi altında tanıyırlar. Ona görə də bugünkü dövrdə biz elə işlər görməliyik ki, müsəlman dininin bütün dünyada daha güc seçimlərin ən başda durması üçün sağlamdır. Siz çox haqlı bir məsələ ətrafında çox gözəl danışdınız, gözəl çıxış edəcəm, təbii zaman. Bugün yəni bu işit ilə bağlı, terrorist dəstəsi ilə bağlı. Siz elə bilirsiniz ki, onlar Azərbaycana müdaxilə eləmək istəmirlər. Siz biləsiniz ki, Azərbaycan dövlətçiliyi, Azərbaycan elə bir dövlət mexanizmi qurulub ki, Azərbaycan dövlətçiliyi onların qarşısını alır. Onlara imkan vermir. Yoxsa Azərbaycanda da o vəziyyəti, Suriyada olan vəziyyəti törətmək istəyirlər onlar. Bunu yaradan təşkilatlar var. Bunu Amerika Birləşmiş Ştatları kimi böyük bir mühəndə ölkədir. Yəni, müsəlman aləmi, siz bilirsiniz bunu, tarixdə, sonra bir keçmişsiniz. Müsəlman ölkələri dünyanın ən varlı ölkələridir. İlahi onlara bütün sərvətləri verir. Yəni, deyilmi? Bizim Azərbaycan heç bir ölkədir, bizim ölkəmiz şükür. Nə qədər böyük sərvətləri var? Sərvətlər bu yeni paket gətirir, bu mülkün başına. Yəni, ona görə də bu dəstələri, müsəlman ölkələri inşaat edir. Çünki görürsün, dünyanın nəhəng ölkəsidir. Və deyil, bizim qardaş ölkəmiz dünyanın nəhəng ölkəsidir. Türkiyənin iqtisadiyyatı Suriyyətlə inşaat edir. Türkiyənin böyük dövlətləri qarşılar, Azərbaycan, bu günlərimiz tərəfindən böyük, elə bir qoruluq ki, dövlət mexanizmi işin onun qarşısında heç bir zamanda alınmaz. Çünki çox təəssüflər olsun ki, siz yəqin müşahidə edirsiniz, məktəblər arasında da görürsün, bu hicablı geyimlə gələn uşaqlar. Mən bunları yazıqlar, bunları hansı yolmansa bunları yəni inandırırlar. Biz gənclər, bax söhbətimizin məzunları var ki, siz gənclər çox ayıq sayıq olacaq. Belə şeylər qarşı. Bu yaşda məktəb yaşlı uşaqları yoldan çıxarmaq, inandırmaq, hər hansısa siz yaşlı olan uşaqları tez inandıra bilirlər.
Ona görə şuurlu, ağlı hərəkət etmək lazımdır. Elə məsələlərdə hamı uzaq olmaq lazımdır. Hamı uzaq olmaq lazımdır. Görürsən, görürsən. Çox mən üzr istəyirəm. Biz namazda durmalıyıq, oruçda tutmalıyıq. Bizim dinimiz bunu tələb edir. Amma görün, görün hamımız keçir, sərgəli giyirmişsən, oturmuşsən, o üzr istəyirəm, hicabına başını çağır, gəlir. Belə işlər istəyir, məktəblər deyil olsa falan. Belə uşaqlar görürsən, gətirirlər. Uşaqlar, məktəb, yəni Azərbaycanın qaynası, qanunu, konstitusiyası, din məktəbdən kənarda ödəyir. Məşğul olursan, namaz qılırsan, oruç tutursan, bu bizim dinimizdə var. Get, namaz da qıl, oruç da qıl, amma hicabına məktəbə gəlmək ödəyir. Məktəbin məktəbin forması var, keçək beynirsə gəlir. Yəni, onları artıq təmin edib yoldan çıxarlar o uşaqlar. Böyük məktəbə biri gəlirsə, sabahsı o kişi deyir ki, bu gəlir, mən də gəlirəm. Siz belə şeylərə özünüz məktəbdə təbliğ eləməlisiniz. Belə şeylərin qarşısının alınmasında bizim dövlətimizdə yardımcı olmalısınız. Bizim dövlətimizin gələcəyi sizlərsiniz. Gələcəkdən bu dövləti sizlər idarə edəcəksiniz. Ona görə belə məsələlərdə bari sarılmamalısınız. Çox gözəl məqamları qeyd edəcəksiniz. Belə məsələlər var ki, bugün bizim ağırlı yerimizdir. Mən istəyirəm ki, bax, belə bir məqam bizim torpaqlarımız işğal olmuşdur. Belə dedim ki, mən qeyd elədim, vətənpərvərlik tərbiyəsinin mühüm bir tərkib hissəsi hərbi vətənpərvərlik tərbiyəsidir. Bu gün bizim, deyək ki, Qarabağ kimi Azərbaycanın gözü olan bir cəndə köşəsi işğaldadır. Nə qədər bizim qırlaqlarımız, oğullarımız bu torpaqların işğalı vaxtı, döyüşlərdə şəhid olubdu. Yəni bu il mən 20 yanvar faciəsi ilə bağlı biz elə Sumqayıtda mən hər il gedirəm. Yəni sizlər də gedirsiniz. Bu il nə qədər gedirəm? Yəni getdiniz gördünüz. Getmək lazımdır. Bizim şəhidləri şəhidlər xiyabanına nə qədər möhtəşəmdir bu il, nə qədər insanlara. Yəni bu bizim milli vətənpərvərlik ruhumuzun yüksəlməsində qədər. Bu gün gənclərin hamısı bizim prezidentimizə göstəriş verirsə, Ali Baş Komanda bu gün döyüşə getməyə hamı hazırdır. Mən belə, yəni bizdə vətənpərvərlik ruhu günü-gündən güclənir. Mən istəyirdim ki, bizim bu ulu torpaqlar işğalda qalıbdır. Bax, bu məqamda, bayaqlar bu qeyd elədən sizlər, orada nə qədər abidələriniz qalıbdır, nə qədər, yəni biz sağ olun torpaqları qarşısaq da görürsünüz, bizim nə qədər ilkilər vermişik bura gələnmək sonra. Bu illər arasında nə qədər əzizlərimizi itirmişik. Əsas o qayda olmaz ki, qızın qaydada sözlə məşqdəsində qaydalar belədir ki, məşqdəki formusa. Necə yəni, uşaq çəksin evdə namaz qalsın, gəlsin məhkəbə istirahat edək ki, hiç zavaksın, qorusun ki, yana. Bir dənə fikir də demək istəyirəm. Dərs hicab bağlamaq, yəni biz sırf dini dövmək deyilik. Biz sırf dini dövmək deyilik. Məcbur, İslam dini məcburiyyət qarşısında qəbul olunmur. İnsanın öz iradəsi qarşısında qəbul olunur İslam dini. Digər, məsələn, Amerikada, Rusiyada İslam dini qəbul edən şəxslər çoxdur. Əsasən, bizim dinimiz, deyirsən, məktəblərdə hicab bağlamaq. Hicab bağlamaq biz sırf İslam, yəni sırf İslam dövləti deyil, sırf dini dövlət deyil. Bizim bizim hər nə başını bağlayır. Elə işıqlar da hamı başı bağlayırdı. İşıqlar da hamısı nədir o? Əslində səhvlar. Bir şey deyirəm. Ağlıya onu halkın da onlar başlayan hadisələr. Bir ölçü başına bağlı. İnsan bizim bizim öz dövlətimizdə. Düz danışmalıyla, düz əzgələriyle, içər atlamakla, hər hansı insan təmiz olsa, nələri çıxır, təmiz olur. Elə o işğalın ən böyük gözəl nəticəsidir. Elə namaz bizə bağlı. O dedik deyil ki, bizim kastiyonun yanında var orada, kastiyonun təşkilatı yoxdur ki, insan
Görürsünüz? Yəni, amma inkişaf edir Azərbaycanda. Nə qədər sürətli inkişaf edir?
Elə ölkələrdən, mən bir adam, bir yaxın adam var, deyək, böyük bir kəndirini yedik. Bir dəfər xarici ölkədən gəlmişdir, bir neçə dəfələr gəlmişdir. Həşdəmiz illərdə bir başında olur. Deyək ki, belə bir möhtəşəm, duran, belə bir inkişaf. Dünyanın heç bir yerində yoxdur. Nə qədər dəyişir, nə qədər inkişaf edir. Bizim regionlar nə qədər inkişaf edir. Bu, bizim çox hörmətli cənab prezidentimizin vətənə olan sevgisi. Ulu öndərin qoyduğu siyasi xətt ki, o, bizim ölkəmizə davam edir. Bax, sizə də bu olduqda, hər biriniz öz dışınızda, öz əməlinizda səriştəri olsanız, bizə tapşırılan işi şərəflə, nəyəqət və yenilmişsə, bizim ölkəmiz böyüklər şəhərləyir. Biz o torpaqlarımızı qaldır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 
Ərəbi təbiyyətini yüksəlmək üçün etkisində biz Ərəbi ədəbi oxuqlamaları qaynaqlar. Estetikasını bilməyən şəxs, yəni dünya xalqları içində, yəni digər gənclər içində, yəni mənfi bir simalıdır. Əsasən bizim bir misal göstərmək istəyirəm. Məsələn, Qasar Nəbi ilə Həcəb bizim xalq qəhrəmanlarımız. Əsasən bunlar hamı, hər kəs bütün Azərbaycan xalqı. Bütün Azərbaycan xalqı bizim xalq qəhrəmanlarımızı sevir, hələ də sevir, yəni sevir, hələ də sevir.
bizim xalq qəhrəmanı əsasən Qasım Nəbi ilə Xəzərin toy məclisin, yəni toyunda heç bir Azərbaycan xalqından nümayəndə deyək, yəni heç bir kənddən cəmat iştirak etməmişdir. Bunun da səbəbi böylərindən xeyrdua almaması idi. Bizim əsasən neyini mənəvi dəyər dedikdə neyini mənəvi dedikdə bir şey neyini mənəvi dəyər nədir dedikdə yəni feodalizm və feodal qanunları feodalizm kapital qanunları sovet dövrünün sovet qanunları indiki müasir dövrün müasir qanunları və bunları birləşdirən bir qırmızı xətt var ki o da bizim milli mənəvi dəyərlərimizdir. Yaşıma görə, amma elə 91-ci ildə biz institutdamışıq, 88-ci ildə institutda girmişik və o 20 yanvar hadisələrinin canlı şahidi Səməd Məlimdən doğmuşam. COVID-19-un adında biz doğmuşuq, o meydanda biz doğmuşuq və o Azərbaycan müstəqilliyi qazanırsa da bəlkə də orada bizim də bir zərrəcə bir köməkimiz olub. Şükür bəyəm, mən o şahidimizə fikrinə sanırım, mükəmməl işləm. Doğuz bəyəndə o bizim şahidələrimizə qiymət vermək siz şahidlər üçün bilirsiniz hansı zamandır. O faciələ bağlı tədbirlər aparanda özünüzü aparmalısınız. O gülmək, yersiz hərəkətlər eləmək, bax bunlarla siz sübut edin ki, siz Xocalı faciəsini sübut edin. Xocalı faciəsinə hürmətlə yanaşırsınız. Çünki danışma demək bu söz qüvvətli bir şeydir, amma əməl də özəlisiniz. Mesiko Təhsil Nazirliyi Xocalı faciəsi ilə bağlı söz gəldi bu. Biz ayın 20-si, yəni bu gün 26-sı tarixlərdə gəlirlər məhkəmə məktəbə, bütün rayon təhsil məktəblərində Xocalı fəaliyyəti ilə bağlı silsilə tədbirlər həyata keçiriləcəkdir. Yəni ki, sizin məktəblərinizdə bununla bütün məktəblərdə bununla bağlı, soyqırımla bağlı rəsmlər, sərgilər, turdi teyinlər, qəzetlər, gecələr təşkil olunacaqdır. Bu bizim çox yararlı yenilmişdir. Xocalı faciəsi, bu əsrin faciəsidir. Yəni bu bütün hər yer olduğu kimi bizdən hətta təhsil nazirliyi hansı məktəbdə hansı işlər görürsə, bu bizə təhsil şöbəsi deməkdir, bizə təhsil nazirliyində bununla bağlı məlumat verilir. Yəni Xocalı faciəsi ilə bağlı, yəni ki, hər bir məktəb, burada bugün iki məktəb şaricilərin, bəlirlər iştirak edib və ya bir qrupu. Yəni ki, siz də o işlə bağlı istirak edirsiniz, hazırlıq yəqin işləri gedirsiniz. Bəli, mən də tutmaq istədim ki, benim para yollarım dedi ki, bizim milli bəyənlər dəyərlərimizdən biri də bizim dövlət nəzərlərimizdir. Yəni, bayraq mücədrimiz heynimizdir. Və biz bu haqda heç bir düşünmək verməliyik. Yəni, hər günümüzün milli kimi bayramımız üç rəngçə ibarətdir və o rənglərin hərəsinin özünə xüsusiyyəti, yəni bir mənası açıqlaması vardır. Mavi rəng bizim kişiliyimizi, qırmızı, azad bir ölkə olduğumuzu, yaşı isə İslam dini qəbul etdiyimizi bildirir. Yəni, onlar
üstlərindəki ayfara, ayfara bizim ayfara mərkəz üçün şəhər buldu da, onun üzərində qoyulan bir, yəni, görünür. Sonra bizim bunların içərisində cəbrimiz də vardı. Cəbrimizi əsasən qalxana bənzədirik. Onun içərisində 8 üçün şəhər ulduz, dövlətimizin bayraqları, alov, altında sürücür və palıq yasağı göstərilir. Sonra himnimiz. Himnimizi bütün, yəni, yəqin ki, hər birimiz bilirik. Sözləri Əhməd Cavadan, musiqisi Üzeyir Hacıbəyovundur. Və bu da, yəni, hər bir məktəbdə şagirdlər sümbül torpağımızın bol verir. Azərbaycan bayrağı mənim ürəyim, mənim qalım, mənim canım. Sarı gəlin hamısına, onlar mahnı dudaqlarına səslər verirəm. Onlar hamı tanıdırlar ki, gördü sarı gəlin öz bəhrin hamısıdır. Bakı ufaq öz əsasını tapdı ki, sarı gəlin Azərbaycan hamısıdır. Və biz bugün bizim gənclərimizin qarşısında, yəni bizim boyumuzun borcudur ki, biz Azərbaycan torpaqlarını, 20 faiz torpaqlarını geri alıb və onun milli mənəvi dəyərlərini ermənilərin özünküləşdirmədən onları qoruyub saxlamaqdır. Və bu barədə deyilər ki, 20 yanlar günündə 26 İnsanlar özlərinə, insanlar bu vaxt bir ağlamalı vaxtdır. Çünki bu vaxtda neçə-neçə insanlarımız qırılır və bu an insanların gözlərinin qarşısına gəldiyində insanlar belə dəhşətə gəlir. Və burada bir demək istərdim ki, insanları bütün dünyaya qarşı baxıb, insanlar demirir ki, çox böyük ölümdür. Qürür verici bir şey idi ki, o televiziyalarda verilmək ki, xəbərlərdir ki, həmin yazılarda, həmin gün verilmək ki, minlərlə cəhz onu izləmişdi. Və son anda qeyd etmək istərdim ki, Allah bizim bu cəhzlərimizə səhv edəsin. Təşəkkür edirəm. Mən hesab edirəm ki, belə tədbirlər keçdirir o anda. Çox yaxşı olur. Ürəyiniz doğru, inşallah. Bugün həm mən sevindim, həm də Azərbaycanın gələcəyi ilə gəzlərdir. Mən açıq edəyim, çox sevindim ki, çıxışlarımıza əzl aldım. Mən hesab edəyim ki, bu dəyərli masa sizin hər birinizin həyatında ruhluğuna bir xatirəyə çevriləcəkdir. Gələcəkdə sizin şəhərdə oyunlar da var, dokuz oyunlar da var. Hər zaman bizə ali məktəbə, bizim arzumuz, istəyimiz olur ki, siz hər zaman ali məktəbə təhsil olasınız. Nəinki Azərbaycanın dünyanın sayılıb seçilən universitetlərində təhsil olasınız. Azərbaycanın gözəl təmsilini təhsil olasınız. Tarix olun olsun. Yəni, mən dəyərləndim, sevindim. Siz bu cür tədbirlərdə iştirak edəməyəmdən bir təcrübə toplayırsınız. Gələcəkdə ali məktəbdə oxuduğunuz dövrdə də daha fəal olursunuz ictimai həyatda. Mən inanırım ki, bu basit köçün həyatından sonra bu yerlərin, bu filmlərin deyir ki, mən deyir, çox belə bunu hissi keçirdim, bu bizim şair. Yəni, bu vaxtından biz gələndə uşaqlar oxumağa yer tapmadı. Daşın üzərində, mənim yadımdadır. İki ömrəli məktəbdə uşaqlar daşın üzərində gəldik, o filmlə babı yaparız, çağırıb, gəldik, bir yerdə gəldik, nəsə onlara bir fəal yer elədilər. Yeri göyə sevinirəm ki, orada uşaqlar şehirlədi. Yeri çox qurur hissi keçirirəm ki, nə qədər inkişaf edirdik. Yəni, bizə bu şəraiti yaradan bizim ölkəmizdir, ölkəmizin inkişafıdır, bizim hörmətli prezidentimizdir. Yəni, mən sevinirəm sizləri görəndə, mən hər yılımda təhsil şöhrəsi adından, şimdi təşəkkürünü bildirəm. Biz çalışaq, çalışaq ki, belə tədbirlərimiz keçirdik. Yəni, mən bu yerləri aşağı modu məktəbində, Çarqatı məktəbində deyirdi, orada dəyərli masa keçirdilər, mən orada iştirak elədim. Böyünkü qədər, mən açıq deyib ki, böyük çox sevindim ki, sizin tədbirləriniz onlardan da daha yaxşı hazırlaşmışdım. Sevindim. Sizin tədbirləriniz Azərbaycanımızın müstəqilliyi, inkişafın aramında bizim milli mənəvi dəyərlərimizin qorunmasında gələcəkdə göstərdiyiniz faaliyyətlərə görə mən əvvəzə də sizə minnətdaram. Çox sağ olun. Hər addımımızda biz
Azərbaycan dövlətini, Azərbaycan dövlətini həmişə bizim diqqətimizdə olmalıdır. Çünki bunu bura, bu yöndə bulur. Belə bir fərq, belə bir müqəlif bulur. Biz onu, siz gənclər bunu inkişaf edəcəksiniz. Bu yolda hər mutlu olaraq. Məktəb pedagoji fəaliyyətlərini hər üstündə təşəkkür edirəm. Təbrikləri yüksək səviyyədə hazırladıqlarına görə bu davamlı olsun. Ben de size kalitimiz arzular, gece de hales bekler ve arzularını şükür edelim geldiğinize göre, tedbirinize, işitmeç elbinize göre, tedbirinizi hazırlayan mendilerinize teşekkür edelim istiyorum. Şebal Bey'e, Aygül Mendil'e, Seyde Mendil'e, Yılmura Mendil'e, Hesane Mendil'e, Hecer Mendil'e, hepsine teşekkür edelim. Ən çox da şagirdlərimizə təşəkkür edirəm, Kaləs Məktəbi şagirdlərinə təşəkkür edirəm. Mən bunu çox, həqiqətən çox sevindim və gurur hiss edirəm ki, bütün şagirdlərimiz öz fikirlərini sərbəst artıq ifadə edə bilirlər, fəaldırlar. Mən sanki elə bu ki, bugün şagirdlərimizi yenidən kəşf elədim. Çox sağ olun, sizə çox çox təşəkkür edirəm, gəlmişlər gələrinizə görə çox sağ olun deyirəm. Arz edirəm ki, bundan sonra da tədbirlərdə bir yerdə iştirak edin və bir-birinizlə yaxın olasınız, dost münasibətində olasınız, düşmən münasibətində olmayasınız. Çünki biz Qubadlı məktəblərin, məktəbin şagirdləri və Qubadlı adında hər yerdə uzaq tutmalıq. Yəni Qubadlılar heç vaxt Yesodu sümüyünü atmırlar. Rəqib, Qubadlılar biz vaxt bir-birlərinə rəqib, sağlam rəqabət ola bilər məktəblərimiz arasında. Biz bir-birimizə düşmən deyilik. Oğlanlarımız qızlarımızı hürmət eləsinlər, qızlarımız oğlanlarımızı hürmət eləsinlər. Bizim də həmişə, biz qonaq gəlin Azərbaycanın belə bir milli mədəni dəyərlərdən biri də odur ki, qonağı həmişə başımızın üstündə tutmuşuq. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılar mı? Könül candan, Azərbaycan, Azərbaycan.